Hazırda Bakı Ağır Cinayətlər Məhkəməsində Azərbaycan ərazisində terror, təxribat və digər cinayət əməlləri törətməkdə ittiham olunan 14 nəfər erməni terrorçunun məhkəmə prosesi davam edir. Əvvəlcə tərcüməçilər öz tərcüməyə hallarına, o cümlədən məhkəmənin tərkibi elan olundu. Daha sonra isə təqsirləndirilən şəxslərin şəxsiyyətləri müəyyən olundu. Qeyd edək ki, hal-hazırda prosesdə Birləşmiş Ştatlar səfirliyinin, o cümlədən ombudsman aparatının nümayəndəsi də iştirak edir. Hal-hazırda təqsirləndirilən 14 nəfərin cinayət işi üzrə məhkəmə prosesini hakim Əfqan Hacıyev aparır. Xatırladaq ki, 10 noyabr 2020-ci il tarixində Azərbaycan, Rusiya və Ermənistan arasında imzalanan birgə bəyanatdan sonra atəşkəsin elan olunmasını ardınca, yəni bu noyabrın 26-sı və 27-sinə təsadüf edir. 14 nəfər erməni terrorçu Azərbaycanın sərhədlərini keçərək Xocavənd rayonunun Hadrut qəsəbəsinin şimal-qərb hissəsində meşəlik ərazisində toplaşaraq mütəşəkkil dəstə yaratmış və qanunla qadağan olunmuş silahlarla, o cümlədən partlayıcı maddələrlə, həmin maddələrin komponentləri ilə silahlanaraq Azərbaycanın mülki şəxslərinə, o cümlədən hərbiçilərə hücumlar həyata keçirmişlər. Onların hücumları nəticəsində hətta ölənlər də, yaralananlar da və əmlakını itirənlər də olub və 2020-ci il dekabr ayının 13-də Dövlət Təhlükəsizlik Xidmətinin keçirdiyi antiterror əməliyyatı nəticəsində həmin 14 nəfər tərki silah edilmiş və saxlanılmışdı. Aparılmış istintaqla müəyyən edilib ki, Ermənistan Respublikasının vətəndaşları ibarət olan bu şəxslər odlu silahdan, onların komponentlərindən, o cümlədən partlayıcı maddələrdən istifadə etməklə bu cinayətləri törədiblər və sadalanan faktlarla bağlı qanunsuz silahlı birləşmələrin üzvləri Avakyan Qraç Arzumanoviç, Serabiyan Gegam Samveloviç və ümumiyyətlə 14 nəfər erməni terrorçu ilə əlaqədar Azərbaycan Cinayət Məcəlləsinin bir neçə maddəsi ilə ittiham irəli sürülür. Bu maddələr terrorçuluq, mütəşəkkil dəstələr yaratmaq və eyni zamanda qanunvericiliyə qadağan olunmuş silahlardan, partlayıcı maddələrdən istifadə etmə və bu silahlardan istifadə etməklə Azərbaycan ərazisində idarələrə, təşkilatlara hücumlar həyata keçirmə, o cümlədən Azərbaycan sərhədlərini qanunsuz keçmə maddələri ilə ittihamlar irəli sürülmüşdü. Hazırda məhkəmə prosesi davam edir və məhkəmədən ən son məlumatları sizə çatdırmaqda davam edəcəyik.